işləyirdi. Zibilxanada işləyirdi, 3-4 saat yatırdı, ama məni durğuz filan saat işe gideceğim. Yalvarırdım, savunur, bu gece işte belə çıxmadan, ne olur bak. Başım da pozulur, deyirdi, ana qoy, biraz borclarımızı azaldım. Ana, biraz qoy, borclarımızı azaldım. Haradan azalacaq? İndi kim azaldacaq, qapımı döyürlər, niyə azalmır? Oğlumu tələb edirəm, oğlum kimi qeyrətli oğullar türmədə çürüyür. Prezident hara baxır, görmür bunları. Oğlumu istəyirəm, mən oğlumu tələb edirəm, biri deyəm, zamirin azadlığını istəyirəm. Onu orada salıblarsa, məni evdə öldürürlər, oğlumu orada öldürürlər. Mənim ailənin ölümünə səbəb olurlar, mən oğlumun azadlığını istəyirəm. Bax, prezidentə müraciət edirəm, oğlumun azadlığını istəyirəm, mənim oğlumu bıraxsınlar, günahsız yeri şərləməsinlər. Narkotikin dadı bilmən, dərddən da inanırsınız ki, 2 günlə bir skora çağırırdım ürəyinə. 2 günlə bir skora çağırırdım ki, ürəyi üstləşib. Yalvarırdım gedək müalicə deyə ana imkan yoxdur. Ana qurban olum deyəsən. Ana məndə hissət yoxdur. Amma gördüm axı dərddən yata bilmir, dərddən dura bilmir. Nə var, nə var, anam öləcək, mən qalacağam. Ata ürəyi partladı, 2007-dən öldü. 2007-dən öldü, ondan sonra düşdü ailə saxlamağa. Cəmaat dədə şotuna keyf çəkir, amma mənim oğlum başladı ailə saxlamağa. 14 yaşından, 15 yaşından nə məktəb bildi, nə bir şey ailə saxladı. Bu da bizim dövlət başımız, bu da bizim o gözəl çiçəklənən şəhərimiz, Bakımız çiçəklənib, amma cəmaat çəpələt üçün döyür. Nəyimə gələdi bu çiçəklənmə? Kimə lazımdır bu? Hələ bir yerdə zdaniyə qaldırır. Gözəlləşir Bakımız. Amma millət ölür səfalət altında, səfalət üçün döyür. Bunu görən yoxdur, bunu deyən yoxdur, bunu çəkən yoxdur. Deyəni boğurlar, deyənin başını oynatırlar. Deyəni gəlib evindən götürürlər. Sözüm deyəni telefonda gördülər. Dərdin deyir də, dərdin paylaşır ki, millət qırılır, qırılır o. Gəlib evindən küsədə niyə oğuruyorsan oğluma? Pavuska gəlir, oğlum getdi əsgərə. Gizlədərdim də, cəmat niqod eləyir. İmkanların oğlu xarici ölkədə gəzir. Amma getdi, gəldi də, zülüm çəkdi, acıdı, getdi, əsgərlik çəkdi. Valla, o imişkə çöpü kimi gəldi evimə. Da ayın qalmırdım, daşıyırdım dalıca. Bit basıb birə gedirdi bədənindən əsgərlikdə. Dillənmədi ki, səsimiz çıxmadı. Amma indi gəlir, heçsində yetim ailə saxlayır, yetim acından ölür. Demir vəsvəsi, şalvarın hanı dəyişər şalvarın. Cırıq şalvarda, şəhvədə onu niyə götürdün axı? Apardım demədim, bu yeni evində ailəsi niyə oğurlayırsan? Bəs günahı var, gəl evdə həbs elə, denim bunun günahı budur. Aparıram, həbs elədim.